Füzuli Şuşa yeni avtomobil yolu ilə avtonəqliyyat vasitələrinin rahat və təhlükəsiz hərəkətinin təmin olunması üçün qısa müddət ərzində müvəqqəti olaraq iki hərəkət zolaqlı və çınqılı örtüklü olmaqla yeni yolun inşa edilərək istifadəyə verilməsi planlaşdırılır. Qarabağın gələcək inkişaf perspektivləri nəzərə alınmaqla hazırlanan Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunun tikinti layihəsinin uzunluğu ilkin hesablamalara əsasən 101,5 kilometr təşkil edir. Yeni avtomobil yolunun ümumi eni isə 37,7 metr təşkil edir. Yeni Füzuli Şuşa magistral avtomobil yolu başlanğıcını Hacı Qabul Bəhramtəpə Mincivan Ermənistan Respublikası ilə dövlət sərhədli magistral yolunun Füzuli rayonunun Əhmədbəyli kəndindən keçən hissəsindən götürməklə işğaldan azad edilmiş Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonlarının ərazisindən keçir. Avtomobil yolu sözü gedən rayonların 20-dən artıq yaşayış məntəqəsini əhatə edir. Qarabağımızın tacı olan Şuşamızı aparan yeni avtomobil yolu ilə avtonəqliyyat vasitələrinin rahat və təhlükəsiz hərəkətinin təmin olunması üçün qısa müddət ərzində müvəqqəti iki hərəkət zolaqlı və çınqıl örtüklü olmaqla yeni yolun inşa edilərək istifadəyə verilməsi planlaşdırılır. Bu istiqamətdə yol boyu bütün qüvvələr səfərbər olunub. Təbii ki, buna paralel olaraq da layihə üzrə tikinti işləri davam etdirilir və tərtib olunmuş qrafika uyğun inşaat işlərinin bu ilin sonu gələn ilin əvvəlinə dək yekunlaşdırılması nəzərdə tutulur. Əsas qüvvə olaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin canlı qüvvəsi və texnikaları hazırda layihə boyu tikinti işlərini həyata keçirir. Bundan başqa çətin relyefə malik olan ərazilərdə avtomobil yollarının inşası ilə bağlı təcrübəyə malik Kolin İnşaat başda olmaqla Türk Şirkətlər Qrupu və bir yerli tikinti şirkəti də layihəyə cəlb olunub. Qeyd edək ki, inşa edilən yeni Əhmədbəyli Füzuli Şuşa avtomobil yolu sayəsində paytaxt Bakıdan Şuşa şəhərinə də olan məsafə daha da qısalaraq təqribən 363 kilometr təşkil edəcək.